Ümumiyyətlə, qulaq xəstəlikləri ilə bağlı olan bir sıra hallar vardır ki, bu hallarda yalnız cərrahi müdaxiləyə ehtiyac yaranmış olur. Və bugün də bizim xəstələr qulaq əməliyyatı, yəni cərrahi müdaxilə tələb olunan bir hal yaranmışdır. Bu nə haldır? Vaxtda bir qısa məlumat vermək istəyirdim. Ümumiyyətlə, qulağın xroniki irinli xəstəlikləri məlumdur ki, onlar bir neçə sahələrdən ibarətdir. Epitimpanit, mezotimpanit, epimetrotimpanit və bu xəstəliklərin hər birisinin özünə məxsus olan fəsadları vardır. O fəsadların içərisində məsələn, poliplərin yaranmasıdır, irinli axmaların yaranmasıdır, granulyasiyaların yaranmasıdır və ən daha təhlükəli olan hallardan biri də xolistatomanın yaranmasıdır. Bu xolistatoma adətən biz bilirik ki, epitimpanit deyilən xəstəlik, yəni təbil zarının onun o sallanmış, yəni şraplen membranı deyilən bir sahəsində mövcud olur və oradan da inkişaf edərək orta qulağa və yaxud məməyə bənzər çıxıntı hüceyrələrinə yayılıb və yaxud daha qorxusu beyin daxili fəsadlar yaranmış verdiyi halda digər bir tərəfdə mezotimpanit deyilən bir xəstəlik var ki, onların fəsadları xeyli azdır. Yəni nisbətən epitimpanitlərə nisbətən. Buna görə də bax belə hallarda bilməyin, yəni hər bir halın özünə məxsus olan metodu, yəni cərrahi metodu istifadə. Ancaq elə bir hal da vardır ki, xolistatoma, yəni təbil zarına zərər yetirmədən orta qulağın daxilində xolistatomanın yaranması. Bu çox nadir belə bir haldır. Bizim də bu xəstədə deməli orta qulağın xolistatoması, retrotimpanum və epitimpanum nahiyələrinə səbəb olmuş xolistatoma vardır ki, ona da cərrahi müdaxilə icrası tələb olunur. Biz bu gün o əməliyyatları ümumiyyətlə ənənəvi olaraq qulaq arxası kəsik yolu ilə, yəni mastektomiya icra etməklə etdiyi halda biz son vaxtlarda artıq bu əməliyyatları endoskopik, yəni endoskopun köməyi ilə icra edirik. Bu nə deməkdir? O deməkdir ki, həmin o kütlə ki var, o orta qulaq sahəsində yığışmış olur, onların artıq sağlam toxmaları yarıb ora gedib patoloji toxmanı götürmək deyil, birbaşa təbir boşluğuna endoskop vasitəsilə sirayət edərək həmin patoloji toxmanı oradan götürməyə nail olmaq olur. Digər tərəfdən isə bu endoskop köməyi ilə elə bir hal yaranmış olur ki, qulaq sümükçülərində hər hansı bir destruktiv hal yaranmış olarsa, onların da rekonstruksiyasını mümkün olur etmək. Və burada həmçinin qulaqarası sahədən getmədən, yəni o sahəni açmadan bu əməliyyatları qənaət edici bir əməliyyat yolu, yəni az invaziv bir əməliyyat yolu həyata keçirmək olar. Ümumiyyətlə, əməliyyatın planında belə nəzərdə tutulur ki, qulaq keçidi vasitəsilə, buna deyirlər transkanal yolla edərək təbir zarının sağlam hissəsini açdıqdan sonra, yəni mobilizə etdikdən sonra daxildə yerləşmiş xolistatoma kütlərini ləğv edib və onun endoskopik kompüter tomoqrammanın əgər nəticəsini nəzərə almış olsa, o da olan o kütlələr mezotimpanum, epitimpanum və qismən epitimpanum sahələrinə sirayət etdiyi üçün görünür, orada sümükçüklərin destruksiyası ilə biz rastlaşacaq. Yəni, belə olmuş halda, əlbəttə endoprotezlər deyilən bu kurs firmasının protezləri var, titan protez və onların da istifadə edilməsi nəzərdə tutulmuşdur. İlkin olaraq, bax bu saat biz bundan əvvəl istədik mikroskopla müəyyən revizyon, təftiş aparaq. Lakin xəstənin özünün anatomik qulağın quruluşunun, xarici qulaq keçəcəyinin dar olması imkan olmadı ki, biz o kütlə ki var, hansı ki xolistatoma kimi dəyərləndiririk, onu tam müşahidə eləmək mümkün olmadı. Çünki anatomik daralma bir tərəfdən, digər tərəfdən də ki, o kütlənin özünün epitimpanum sahəsində yerləşməsi. Ona görə məcbur olduq endoskop vasitəsilə gedib hələlik təftişi edək və təftiş zamanı nə görürük? Bax, burada tünd cərrahi rəngdə olan bir kütlə ki var, hansı ki təbir boşluğu, təbir zarının yuxarı hissəsini, yəni şrapnel membrana deyilən hissəsini tamam tutmuşdur. Təbii ki, bu qulaq
təbir zarını deşərək xaricə, yəni qulaq xarici qulaq keçəsinə sirayət etmişdir. Bunun da davamı orta qulaqdadır. Biz bunu kompüter tomoqrammanın görüntüsünə əsasən deyirik. Çünki orta qulaqda o sirayət edərək orta qulağın retrotimpanum və hipotimpanum sahəsini tutmuşdur. Hətta eşitməsində də olan qüsuru da biz burada əlaqələndirə bilərik ona görə ki, kompüter tomoqrammanın görüşünə əsasən deməli, həmin kütlə, xolestatoma adlandırdığımız kütlə, o üzənginin əsasına qədər yayılmışdır və bu yayılmanla da bərabər üzənginin hərəkətini də məhdudlaşdırılmışdır. İndi biz təftiş etdikdən sonra, yəni anatomik sahələri müəyyən etdikdən sonra indi biz əməliyyatın artıq gedişinə başlanmalıyıq. Nə nəzərdə tutulur? İlkin növbədə aydındır ki, biz o kütləni oradan ləğv etdikdən sonra da orada böyük subtotal perforasiya yaranmış olacaq. Yəni pərdənin təbriz arının perforasiyası. O perforasiyanı da bərpa etmək üçün bizə deməli plastik material lazım olacaq, transplantant lazım olacaq və o transplantant da bizim fikrimizcə bax bu deməli tragusdan götürmək nəzərdə tutulub. Ona görə də biz gəlin belə eləyək də, indi öncə bu transplantant götürüb hazır vəziyyətdə qoyaq və sonra endoskopik olaraq əməliyyatı icrasını başlayaq. Deməli, qığırdaq üstlüyü, tragusdan alınan qığırdaq ki var, biz bunu nəzərdə tutmuşduq, həm pərdənin perforasiyasının tamamlanmağına, həm də ki, o deməli həm pərdənin diferans həm də ki əgər biz promontorium üzərində hər hansı bir granulyasyon toxma görmüş olsaq, deməli o granulyasyon toxmanı da götürdükdən sonra təbir boşluğunun promontorial hissəsinin plastikasında istifadə olunacaq. Deməli bu o ki şeyə aid olan, qırdaq üstünə aid olan sizə. Ancaq fikir verirsinizsə, burada qırdağın özü də var. Biz ondan 2 dənə transplantat hazırlayacağıq. Birini örtəcək o transplantantı yaranmış olan defektə, yəni lateral attikin lateral divarı artıq endoskopiyaya biz apardıqda, təftiş apardıqda gördük ki, artıq o orada defekt yaranmış olur. O qulaq keçəcəyinin divarını bərpa edəcək. Digər hissəsi isə biz ostikoplastika deyilən əməliyyat üsulu var. Yəni çox güman ki, o xolestatoma qulaq sümüklərinin hər hansınısa zədələmiş olub. Ona görə də o sümüklərin tamlığını bərpa etmək üçün, yəni onların funksiyasını bərpa etmək üçün. Əlbəttə sümüyün bərpa etmək mümkün olmayacaq, ancaq ehtiyac da yoxdur. Ancaq o ostikoplastika, o hava deməli, səs dalğalarını keçirtmək üçün, onların funksiyasını bərpa etmək üçün həmin qığırdaqdan biz istifadə etməli olacaq. Ona görə də indiki, bax, etdiyimiz bu əməliyyatın bu hissəsi transplantantın hazırlanmasına yönəlmişdir. Biz bunları hazır etdikdən sonra isə əsas əməliyyatını davam edəcək. Deməli, əməliyyat demək olar ki, sona yetirilmişdir. İki məqamda müəyyən çətinlik oldu. Birinci, biz o xolestatomanı çıxartdıqdan sonra aydın oldu ki, sümüklərin lizisi nəticəsində, daha doğrusu bir sümüyün, o da üzənginin zindanın daha doğrusu ayaqcığı ilə, uzunsov çıxıntısı ilə bir də üzənginin başı arasında olan birləşmələrdə artıq lizis nəticəsində birləşmə ayrılmışdır deyənə sümük hava keçiriciliyi prinsipini bərpa etmək üçün bizə ostikoplastika əməliyyatının icrası lazım oldu. Müxtəlif növ ostikoplastika əməliyyatının icrası var. Autoimplantlar vasitəsilə, endoprotezlər vasitəsilə və fassa vasitəsilə biz isə bu halda xəstənin öz qığırdağı, yəni o tragusdan alınmış qığırdağın hesabına üzəngi ilə zindanın arasında olan o boşluğu bərpa elədik. Və beləliklə ikinci bir çətin bir hal əməliyyatın.
Üçüncü bir əməliyyatı oldu ki, biz xristatomanı aradan qaldırdıqdan sonra bərdənin böyük qismində perforasiya yaranmışdı. Demək olar ki, total perforasiya yaranmışdı. O bərdənin də perforasiyasını bərpa eləmək məqsədi ilə bizə qığırdaq üçlüyünün köməyi ilə bərpa olundu. İki qığırdaq üçlüyü səhifəsindən istifadə edərək əvvəlcə epitimpanum nahiyəsindəkinin o etirilmiş təbir zarı bərpa oldu. Sonra isə qalan mezotimpanum nahiyəsində də olmuş təbir zarı qalan qırdaq üstlüyü ilə deməli, aradan qaldırırdı. Bax, bu yolla plastika etməklə biz həm hava keçiriciliyi sistemini bərpa elədik, həm də ki, həstənin təbir zarındakı olan defekti aradan qaldırdıq. Yəni, əməliyyat endoskopik getdiyi üçün az qənaətbaxş əməliyyat. Yəni, bunun üçün tələb olunmadı ki, biz qulaq arxası nahiyədən kəsik aparaq, sümüyü orada necə deyirlər, yonaq və müəyyən sağlam toxmalardan keçərək gəlib o patoloji toxmalarda iş görək. Halbuki qulaq keçirəcəyi vasitəsilə eləməklə biz nə kəsik aparmadıq, nə də sümükdə müdaxilə eləmədik. Sadəcə, ancaq orta qulağın özünün strukturalarında, yəni o strukturaların birinci orada yerləşmiş xristatomanın ləğvi, ikinci strukturaların, qulaq sümücüklərinin keçici qabiliyyətinin bərpası, üçüncü də təbir zarının bərpası. Bax, bu bütün bu əməliyyatlar endoskopik, endokanal, yəni endaural yolla təmin olunması artıq müasir səviyyəyə uyğun olan əməliyyatdır. Çünki bu növ əməliyyatlar, ümumiyyətlə, çox ölkələrlə əlaqəm var, SNG ölkəsi ilə, xarici ölkələrlə. Ancaq SNG ölkəsində bu cür əməliyyatı eləyən tam əminliklə deyə bilərəm ki, yoxdur. Ona görə də bu əməliyyatın unikallığı oldu ki, biz öz ölkəmizdə artıq bu əməliyyatları eləyirik və nəticəsi də heç də başqa ölkələrdə olan nəticələrdən pis də deyil. Ona görə də fəxr etməyə dəyər. Sağ olsun, bizim bu əməliyyatda iştirak edən, kömək edən qızlar ki var, əməliyyat tibb bacısı, sonra bu xadiməsi və yaxud anesteziska, bütün bunların köməyi doğrudan çox vacibdir. Çünki xırda alətlər, mikroskopik, cüzi bir şey, yəni bunlar bəzən həkimin o qədər gərgin vəziyyətdə olur ki, artıq tibb bacısı özünün peşəkarlıq səviyyəsində o bilir ki, hansı aləti hansı vaxtda vermək lazımdır. Bu çox böyük şeydir, onu da demək lazımdır, onu da uğurlamaq istəyirəm. Ona görə də bizim bax, bu köməkçi briqada ki var, bu briqadaya mən böyük təşəkkürümü bildirirəm və hər zamanda onların ehtiyacımız var onların. Ona görə də bax, yəni əməliyyatı bitmiş hesab etmək olar. Gəl bir dənə üstdən balaca bir dənə turun da qoyaq, onu da qutara bilər. O turundalardan kəsmişdim.